Ötən gün 74 yaşında vəfat edən xalq artisti Rafael Dadaşovla bağlı qızı müğənni Səidə Dadaşova paylaşım edib. Big Az xəbər verir ki, sənətçi ilə fotosunu sosial mediada paylaşan ifaçı şərh bölməsinə rus dilində şeir yazıb. Şeirdə atalar heç vaxt ölmür, mələk kimi ətrafınızda olur fikirləri yer alıb. Qeyd edək ki, Rafael Dadaşov dekabrın ikisində ürəyin işemik xəstəliyi, infarktdan sonraki kardiosikleroz və ağciyərlərin xroniki obstruktiv xəstəliyi diaqnozu ilə Mərkəzi Neftçilər Xəstəxanasına yerləşdirilmişdir.